Salam, hörmətli Kanal 1-in izləyiciləri. Hal-hazırda biz bir müddət öncə Tərtər rayonunun Təzəkənd kəndində yerləşən Elxan Şəhid oğlu Elxan Yeniyevindən sizə reportaj verdik. Hal-hazırda vəziyyəti öyrənmək üçün Elxan Yeniyevindəyik. Onun dilindən görək hansı yardımlar olundu, kim gəldi, maraqlandı. Elxan, nə tərsən? Salam, Ələk. Sağ ol, əzqardır. Allah razı olsun sizdən. O gündən bugünə nə dəyişdi? O gündən bugünə dəyişən heç bir şey yoxdur, az qardaşım. O gündən bugünə dəyişən sadəcə Azərbaycan mərhəmətli oğulları, qızlardır. Öz maddi yardımlarını, öz köməklərini, öz dəstəklərini göstərirlər. Gördüyün kimi vakansanirdir, göndəriblər ki, sərin havada nəfəs ala biləsən. Gördüyün kimi aparatda göndəriblər, sağ olsunlar. Gördüyün biraz maddi yardım olunubdur, kimi günəyə satır göndərir, sağ olsunlar. Amma laqeyd məmurlar tərəfindən, öz başına olan məmurlar tərəfindən, Tərtərin üzrə başçısı tərəfindən heç bir köməkliyi, heç bir soruşmurda ki, kimsən, nəçisən, niyə danışırsan, niyə məni təqqir edirsən, o barədə heç bir xəbər yoxdur. Bir Tərtərin prokuroru gəlib, sağ olsun, özü şəxsən gəlib maraqlanıb ki, yəni mən sən o çəkilişində demirsən, prokuror bilir, amma mən burada yeniyəm, heç bir məlumatım yoxdur. Gəlib özü də baxıb, bizim evə baxıbdır, deyir ki, burada insan yaşamaz. And olsun Allah bu sözü deyib ki, burada insan yaşayır, burada insan yaşamaz. Sonra da deyib, nə kömək, nəyə ehtiyacın olarsa, gəl bura yanıma, ehtiyacına köməklik göstərim. Amma heç bir dövlət başqa bir orqanlardan kömək yoxdur, qardaş. Belə deyək də, elə bil ki, dövlətin sahib çıxacağı insana xalq sahib çıxır da. Bəli. Bəli, əziz qardaşım, yəni bugünkü günü maya kömək duran xalqdır. Azərbaycanın, yenə deyirəm, mərhəmətli, qeyrətli olanları qızlarıdır. Amma Azərbaycanda o dövlətdə işləyən heç biri tərpənmir yerindən. Görürlər, göz yumurlar. Prezident bunu görmür. Prezident bunu görür. Prezidentin şəxsi mənlə qəsdi qərəzli yoxdur ki, mənim atam prezidentə görə döyüşüb ölüb. Mənim özüm prezidentə görə belə olmuş, amma onu qorumuşuq. Ki, bugünkü gün o prezidentdir. Hər dəfə səs vermədən mən gedib ona səs vermişim. Prezidentin mənlə düşmənçəli yoxdur ki, demir ki, ay bahçı, ay müstəqim, Elxan Mehdiyevə ev vermə. Qaşqınlara ev tikib, prezident yaradıb, sağ olsun, qaşqınlar üçün. Adı qaşqınındır. 5000-dən satırlar. 2 dənə boş bina var, 5000-dən satırlar. Versin bir dənə bina. Ma deyir ki, fond gələcək, fondda pul yoxdur, prezident pul ayıracaq, növbəni gözə. Hər dəfə bir variant fırladırlar. Qardaş, versin oradan, bir çox istəmirəm ki, 3 otaqlı bir ev versin. Birində anam yatsın, birində mən yatım oğlumla. Gedim mən də insan kimi orada yaşayayım da, niyə bizi öldürür bu zülümdə, niyə bizi qırır? Tərtərin hər yerini andosan Allah yerim özəlləşdirir. Harada binalar var, alır özünə villa tikir. Bu nə ilə tikir? Prezidentin məni kimi şəhidlərə ayırdığı puldur da. Ona görə də baxan yoxdur, mən yenə də səslənirəm. Adət bir də qoy olanı deyim ki, mən düz danışan insanım, mən bir kəlmə yalan danışmıram. Allah şahiddir. Bir də Tərtər rayonunun deputatının, sahib müəllimin, köməkçi Nizam müəllim var. O maraqlanıb, sağ olsun, zəng eləyib, sənəd istəyib ki, hə, falan sənədləri ver, görək nə eləyə bildik. Hələ nə eləyə bildik? Nə eləyə bildik? Yəni, nə kömək göstərə bildik? Allah ondan razı olsun. Amma qalan heç bir adi or, Tərtərin istər batısı olsun, istər mavini olsun, heç biri kömək gəlib maraqlanmayıb ki, kimsən, nədirsən, yeməzə bu söz deyirsən, bəlkə yalan deyirsən, bəlkə düz deyirsən. Ona görə də mən adiyyat orqanlara səslənirəm. Xalq öz köməyini göstərir ki, yəni sağ olsun, görürsən, aparatımı göndərib, biri masallıdan biri olan kondisioner göndərib, Allah hamısının əvəzini versin, Allah hamısına kömək olsun. Kim kimi bu yolda dəstək olub, Allah hamısının əvəzini versin. Hamısına minnətdarım. Amma adiyyat orqanlarıma, yuxarılara mən səslənirəm ki, görürsünüz mənim vəziyyətimi. Mən xahiş edirəm sənə bizim otalevi çək. Bura bizim bəy otağımızdır. Bax, bura bizim gördüyüm bu ev, qonaq otağıdır, ən yaxşı otağımız buradır. Bizim dalı çək, gör nə vəziyyətdə yaşayırıq. Prokuror deyir ki, burada insan yaşamaz. Amma biz yaşayırıq. Biz heyvan deyil ya, biz də insanıq da. Yenə də adiyyat orqanlar səslənirəm ki, bizə kömək olsunlar. Mən heç nə istəmirəm, mən var istəmirəm, dövlət istəmirəm. Hər şey bu dünyanın malıdır, bu dünyada qalır. Amma ölənə qədər insan kimi rahat yaşaya bilir. Elxan, bax, bir şey deyim. Heç icra hakimiyyətinin bir müavinimi, ya bir sözçüsümü, ya bir kənd sovetimi, heç kim yaxınlaşmadı, yəni heç kim münasibət bildirmədi də, yəni bir əsr. Qardaş, Allah and olsun, heç bir şey. Bir tək prokuror gəlib, dəftərxanada yandı işləmir oğlanla, 100 manata pul qoyub, sağ olsun, Allah əvəzini versin. Köməklik, 100 manata köməklik storunuzu qoyub, belə də durub, baxıb 5 dəqiqə çıxıb gedib. Bəs salam, nə mavin, ya və yaxud icra batısı, ya mavini, ya köməkçi. Bir adam bizdən maraqlanmayıb.
Heç kimlə maraqlanmır. Belə deyək, ev məsələsi nə yerdədir? Yəni həmişə qardaş, mənim döydüyüm dava evdir. Mən yenə deyirəm, nə mal istəmirəm, nə pul istəmirəm, nə yemək istəmirəm. Ev yox, ac da olaram, amma lijbi bizə ev olsun ki, pol olsun, patoloq olsun. Görsən torpaqdır bax. Keçən səfər göstərdim deyə. Qara torpaqda yaşayırıq. Belə zulm olmaz. Ona görə mən xahiş edirəm aidiyyət orqanlardan göstəriş versinlər. Azərbaycanda bir şəhərdə ev vermək nə problemli işdir ki? Bir belə evlər, bir belə villalar tikirlər. Dünyanı alırlar. Bir dənə şəhərdə iki otaqlı bir ev ya tikib versinlər, ya oradan versinlər. Hardan verir, mən bir ev versin. İki otaqlı bir ev versin ki, anamla orada uşağımla rahat yaşaya bilim. Mən hələ heç nə istəmirəm. Həmən bu, belə deyək də, torpağınızda üzərində mülkiyyət də tikmək olar da, yəni ev tikə bilərlər. Yəni iş verməsələr belə, ən azından gəlib burada tikə bilərlər də, siz yoxsa razılaşmırsınız bunlar? Qardaş, icradan bizə deyirlər ki, tərtərdə adınıza torpaq olduğuna görə sizə fərdi ev tikiləcək. Sosial Müdafiə Nazirliyində elə qanun var. Adına torpaq olan şəhidə əlilə öz həyətində fərdi evi yoxsa ev tikirlər. Biz də onu istəyirik. Biz demirik ki, bizə villa ver. Deyirəm ki, burada iki otaqlı ev deyik, pol olsun, patoloq olsun, və salam. Bir mara rahat nəfəs alın, bu torpaqda boğulun. Deyir, onda deyir ki, fonda pul yoxdur elə. Fonda pul gələndə tikəcəyik. Bu fonda pul avaq gələcək. Bu fond 20, o dədəm ölən 92 ildində ölür. Oradan bura fonda pul gəlmir, o vaxtdan bu vaxta. Yalanla aldadır da. Deyir, qaşqından evini 5 minə satırlar. Adı qaşqının, amma 5 minə alın olsun, Allah. Gidək 5 minə verib, bir də qalaq verin. İstəyir yerli olsun, istəyir qaşqın olsun, fərq eləmir, 5 mindir. İzrabatçı satır, özünə villa tikdirir. İndi Elxan, bax, görürük ki, belə hiss olunur ki, icra hakimiyyəti, yəni belə sosial müdafiə fondu bu işə laqeyd yanaşır da. Bəli. Sən də indi bu vəziyyətdə xəstəsən və bu vəziyyətdəki bu şəraiti, evin şəraiti belə olmağı sənin həyatın üçün təhlükəlidir. Eləcə də torpaq olduğuna görə deyirsən, hava da almaq belə çətinləşir. İndi xalq o deyir, qolunu çirməyibdir usta. Bəli. Yetərincə qədər indi kömək eləyənlər eləyibdir, sağ olsunlar, hər birinə təşəkkür edirik. Olarmı, belə deyək, son olaraq yenə bu millətin qeyrətdə olanları, xaricdə yaşayan olanları sənə əslində dövlət eləməlidir onu. Dövlət sahib çıxmırsa, ən azından bu vətəndaşlar, qeyrətli qadınlar, qeyrətli kişilər kömək edə bilərmi sənə evdir? Buna razılaşırsan mı? Yəni sənə bir pul yığılsın, bir iki otaqlı ev tikəsən. Az qardaşım, mən bir dəfə bir orqana getdim. Yəni bu dövlət heç nə zəif bir orqan idi. Kreditlə bağlı idi. O bizim evi durumunu bilirdi. Kredit ödəyə bilmirdik. Gəlib şey dedilər, evimizi görmüşdüm. Ona dedi ki, sual verdi ki, niyə adət orqanlara gedib müraciət eləmirsən? Dedim ki, and olsun Allah, hər yer eləmişəm, yazmışam. Baxan yoxdur. O mənə deyir ki, sən gedib xahiş eləmə, sən ged tələb elə. Dedi, sən tələb eləməlisən, xahiş eləməli deyilsən. Çünki onların borcudur sabunu eləmək. Bələsində düzəyir. İndi mən tələb deyirəm, baxan yoxdur. Xahiş deyirəm, baxan yoxdur. Yalvarıram, hökumət baxmır. Azərbaycan oğlanlarına, qızlarına, qeyrət insanlara səsləndim. Sağ olsunlar, Allah hamısına razı olsun. Müəyyən qədər yığılıb. Yəni, çox miqdarda deyil, az bir miqdarda yığılıb. Yenə də nə bilim, Allah bilə məsləhətdir. Kim kimi köməkli göstərir, Allah onlardan razı olsun. Başqa nə də bilərəm. Çalışdığım oldu ki, heç olmasa bir otağında pulunu düzəldə bilsən, bircə dənə otaq tikəm ki. Rahat nəfəs alır. Allaha and olsun, anamın bax, banisə dolanda anam tez-tez pul göndərirdi da orada. Lazım olurdu, işlətdi pul yeməyə məsələn, falan anionu alırdım. Anam yazıq gedib 3000 kredi götürüb öz adına, and olsun Allah kapital baxdı. Ödəyə bilmirik, aldığımız pulu da ona veririk. Mən yazıq qalmışam pis vəziyyətdə. Nə ev var, nə o var, nə bu var. Belə insan yaşayır qardaş. Mən evdə yatıb belə olmamışam axı. Mən bu torpaq uğrunda belliyiblər. Atamı torpaq uğrunda belə aparıblar. Mən bax, dövlətdə nə istəyirəm? Demirəm ama fertali otal ver. Demirəm ama samali otal ver. Deyirəm ama bir dənə iki otaqlı ev ayı tük. Tük bu torpağın ver, qurbları insan balası kimi yaşayım, değil mi? Allah'a and olsun, hamam yoxdur qardaş. Görürsün, bax, xahiş edirəm, çölü də çək, evi də çək. Bəlkə o görən görsün ki, mən yalan danışmıram. Çimə bilmirəm. Yalanı yoxdur, hamama olmur. Bədənim iyi verib iyilənir. Xəstə adamım, harada oturum çimim? Anam yazıq gətirir, bax, bura buna. Vanna qor, kulyonka sərir, paltarlar dökür qırana. Ki torpağa sökül, palçıq olmasın. Belə həyat olar, qardaş, 21-ci əsrdir. Ha, icra batısının arvadı, ya o mavinin arvadı. Belə zulmə uşağı dözə bilər, amma mənim anam dözür. Şərəfiniz olsun da, bir ləyaqətiniz olsun. Kişiliyiniz olsun, mərdliyiniz olsun.
Bunu yoğunlatmaqla deyil ha. Yeməklə deyil ha. Bir gün qusacağınız. Yunus kimi oğlanlar bir gün gələcək. Zamanı var hər şeyin. Qeyrətimiz olsun ha. Hörmətli dostlar, həqiqətən də belə deyək, İlxanın yaşayış şəraiti çox aşağı səviyyədədir. Yəni hamam yoxdur. Olan hamısını bir-bir çəkisə göstərəcəyik. Yenə də biz İlxan üçün sizdən axırıncı dəfə yardım istəyirik. Heç olmasa İlxan rahat bir evdə nəfəs ala bilsin. Sağ olun, hamınıza təşəkkür edirik. Son deyəcəyim bir şey varmı? Allah razı olsun hər kəsdən. Kim ki bu yolda maddi dəstək, başqa köməklə göstəribsə, hamısına minnətdaram. Allah hamısının əvəzini versin. Çox sağ olun. Sağ olun.